Bakı Mühendislik Üniversitesinde 20 yanvar faciəsinin 34-cü il dövümünə həsr olunan anım tədbiri keçirilib. Şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildikdən və dövlət himni səsləndirildikdən sonra 20 yanvar faciəsi ilə bağlı video çəkilişi nümayiş olunub. Tədbirdə çıxış edən Bakı Mühendislik Üniversitesinin rektoru Yaqub Piriyev 20 yanvarın xalqımızın qəhrəmanlıq səhifəsi və azadlıq uğrunda mübarizəsinin yenilməz ifadəsinin rəmzi şərəf günü olduğunu vurğulayıb. 20 yanvar faciəsini şərtləndirən əsas amillərə, tarixi faktlara toxunan rektor o vaxt SSR rəhbərliyinin bu qanlı cinayətin bilavasitə təşkilatçısı və iştirakçısı olmasına, ona görə də bu vəhşiliyi gizlətmək üçün bütün rıçaqların işə salınmasına diqqət çəkib. Bildirib ki, bu çirkin plan hər zaman xalqın yanında olan Ulu Öndər Heydər Əliyevin atdığı cəsarətli addım pozub. Məqsədli şəkildə bütün vəzifələrdən uzaqlaşdırılmasına və ciddi nəzarətdə saxlanmasına rəğmən 20 yanvar faciəsindən bir gün sonra Heydər Əliyev həyatını təhlükə altına ataraq Azərbaycan Moskvadakı daimi nümayəndəliyinə gəlib. Qanlı aksiyanı törədən cinayətkarları dünya ictimaiyyəti qarşısında ifşa edib. Yaqub Piriyev məhz Heydər Əliyevin təşəbbüsü ilə 1990-cı il noyabrın 21-də Naxçıvan Muxtar Respublikasının Ali Məclisində 20 yanvar faciəsinə ilk dəfə siyasi hüquqi qiymət verən sənədin qəbul olunduğunu söyləyib. Ulu Öndərin Azərbaycan siyasi rəhbərliyinə qayıdışından sonra 20 yanvar Ümumxalq Hüzün Günü elan edildiğini, Milli Məclisin müvafiq qərar qəbul etdiyini nəzərə çatdıran rektor, eyni zamanda şəhidlərin xatirəsinin əbədiləşdirilməsi, sosial müdafiəçi üçün addımların atıldığını bildirib. Artıq 4 ildir 20 yanvar faciəsini fərqli əhval-ruhiyyədə qalib xalq kimi qeyd etdiyimizi önə çəkən rektor, Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev rəhbərliyi ilə rəşadətli Azərbaycan ordusunun torpaqlarımızı erməni işğalından azad etdiyini, suverenliyimizin tam bərpa olunduğunu vurğulayıb. Doğma vətənimizin hər yerində Azərbaycan şanlı bayrağının əzəmətlə dalğalandığını dilə gətirən Yaqub Piriyev bugün ölkəmizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarından keçmiş bütün şəhidlərin ruhunu şad olduğunu deyib. Sonra çıxış edən Milli Məclisin Komitə sədri Millət vəkili Sadiq Qurbanov 20 yanvar hadisələrinin xalqımızın müstəqillik, istiqlal və hürriyyət uğrunda apardığı milli azadlıq hərəkatının zirvəsi kimi Azərbaycan tarixinə həkk olunduğunu vurğulayıb. Azərbaycan millətinin formalaşması üçün ümummilli lider Heydər Əliyevin tarixi xidmətləri, eyni zamanda bu qanlı faciəyə hüquqi siyasi qiymət verilməsi üçün atdığı cəsarətli addımları, müvafiq qərarları diqqətə çatdıran Sadiq Qurbanov, Müzəffər Ali Başkomandan İlham Əliyevin sərkərdəliyi ilə Azərbaycan torpaqlarının işğaldan azad edildiyini, bütün şəhidlərimizin uğrunda canlarını fəda etdikləri məqsədə çatdığımızı bildirib. Ulu Öndər Heydər Əliyevin xalqın nəinki bu gününü, gələcəyini müəyyənləşdirdiyini, bu siyasətdən cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə yeni dövrün çağırışlarına uyğun davam etdirildiyini deyən Sadiq Qurbanov, çıxışında 44 günlük vətən müharibəsində qazanılan tarixi zəfərin, ötən il 24 saatdan da az çəkən antiterror əməliyyatının dünyanın ən öndə gedən dövlətlərini belə heyrətə gətirdiyini, bu qələbənin hələ də onlar tərəfindən araşdırıldığını söyləyib. Millət vəkili tələbələr daha səylə çalışmağa, yüksək intellektli, qalib ölkəyə layiq vətəndaş kimi yetişməyə, eyni zamanda milli liderin ideya və prinsiplərinə sadiq qalmaqla Azərbaycanı qələbələr aparan liderə onun siyasətinə dəstək olmağa dəvət edib. Daha sonra Qumu Qadınlar Şurasının sədri Ətrabə Gül, universitetin 4-cü kurs tələbəsi Nəzrin Babayevə çıxış ediblər. Çıxışlarda tariximizin şanlı səhifələrindən olan 20 yanvar faciəsi qurbanlarının xatirəsinin xalqımızın qəlbində əbədə yaşayacağı vurğulanıb. Müasir gəncliyin üzərinə düşən vəzifələrdən bəhs olunub.